İnsan beşikdə böyüyür, məzarda yatmaq üçün, qəhrəmanlar can verir, yurdu yaşatmaq üçün. Həmin o qəhrəmanlar bizim şəhidlərimizdir. Mənimsə qəhrəmanlarım iki igid, iki ər, iki qazi Elmar İbrahimov və Cavid Tarverdiyevdir. 44 günlük vətən müharibəsinin cəsurları, Tərtər Suqovuşan istiqamətində gedən döyüşlərdə iştirak edib, elə ordaca yaralanıblar. İndi həmin günləri fəxarətlə xatırlayırlar. Yox, xatırlayırlar nədir? Ömürlərinin sonuna dək unutmayacaqları ən şərəfli günlərdir deyirlər. Bizim döyüşlərimiz ilk öncə Murov silsiləsindən başlayıb, Goranboy ərazisində girmişik. Yüksəliklər tutmuşuq, 2800, 3200, 3400 metr yüksəlikləri. Bir müddətdən sonra digər bölmələrə təhvil vermiş oranı. Sonra bizim tapşırığımız dəyişdi. Qəflətən tank mərmisinə düşdüm mən özüm. Mənim yanımda iş yoldaşım şəhid oldu. Bugün torpağa tapşırılan yoldaşlarımızın sıralarında biz də ola bilərdik. Bunun üçün çox çalışdıq, çox da vuruşduq. Amma qismətdə qazi olmaq varmış. Qəhrəmanlarımızı yaralanmaq qorxutmur. Xüsusi təyinatlı qüvvələrin kəşfiyyatçısı və rabitəçisi Elmar İbrahimov gözünü itirdiyi üçün hərbiyə geri dönə bilmir. Müddətdən artıq hərbi qulluqçu Cavid Tarverdiyev isə sağlamlığına qovuşan kimi yenidən silahdaşlarının yanına qayıdacaq. Hər qarışın üçün ayrıca mübarizə apardıq, ana torpaq. İgidlərin azadlığın uğrunda təkcə silahlara yox, həm də əlbəyaxa mübarizə aparıblar düşmənlə. Çünki sən bizimsən, ayrılmaz parçamızsan, adın ulu, şanın ucadır. Köksünə sığınan canlar elə sənə, qazilərimiz isə bizə əmanətdir. Çinarə Vaqif, Teli Səhər.